Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan ordusunun bölmələri tərəfindən güya iyunun 9-bu saat 18:30-da Basar Keçər rayonunun Qarayman yaşayış məntəqəsi istiqamətində Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçularını daşıyan avtomobilə atəş açılması barədə bu ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Həqiqətə uyğun deyil. Bu barədə Oxu24.com-la Azərbaycanın Müdafiə Nazirliyindən bildiriblər. Qarşı tərəfin yaydığı bu məlumatı qəti surətdə təkzib edirik, Azərbaycanın Müdafiə Nazirliyindən qeyd edilib.